Mənə meydan-ı eşqə söyləyirsən tək başınla gəl. Özünsə dərd ilə qəmdən ibarət bir qoşunla gəl. Nə məna anlayım mən bu təzadlı davranışlardan? Dilinlə get deyirsənsə, deyirsən göz qaşınla gəl. Gözəllik zorla olmur, söyləməm ki yanıma tez gəl. Bu iş məcburiyyət sevməz, gəlirsən öz xoşunla gəl. Dilündə tövbə, qəlbində peşimanlıq, əlim başda, ayaq yalım, bədən öryam, gözündə göz yaşından gəl. Bu yol cismi qəbul etməz, bu yolda surətə yer yox, çıxar dünyanı qəlbindən, kənar et yaddaşından gəl. Bu cisminlə uzun illərdir ki, yoldaşlığım vardır. Daha ayrıldı yollar, get halallaş yoldaşından, gəl. Nə töksün aşuva, alzər çıxarmış qarşıva bir gün. O yandan söyləyirlər ki, yi dünyanın aşından, gəl.